Türkiyə-İsrail münasibətlərində illər sonra yeni dövr başlayır. Belə ki, İsrailin Türkiyəyə yeni səfir təyin etməsi ilə Ankara ilə Tel-Əviv arasında diplomatik əlaqələr yenidən bərpa olunur. Bu prosesdə İsrailin strateji müttəfiqi Azərbaycanın mühüm rolu da istisna deyil. Belə olan halda, gələcək perspektivdə Azərbaycan, Türkiyə və İsrail əlaqələri nə vəd edir? Ölkələr arasında üçlü müttəfiqlik mümkündürmü? İsrail-Türkiyə münasibətlərinin yenidən yaxşılaşması həm yaxın şərqdəki beynəlxalq münasibətlərdə öz müsbət təsirini göstərəcək, həm də artıq biz Azərbaycan-İsrail və Azərbaycan-Türkiyə iki tərəfli münasibətlərini öz qanatları altına alan, öz sətri altına alan üç tərəfli yeni bir formatın, əməkdaşlıq formatının şahidi olacaq. Azərbaycan, Türkiyə və İsrail. Hansı ki, bu format bütün yaxın şərqin beynəlxalq münasibətlər mənzərəsinə əhəmiyyətli dərəcədə təsir göstərə biləcək. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan da İsrailə səfər etməyi planlaşdırır. Təbii ki, bu iki ölkə arasında diplomatik münasibətlərin bərpa edilməsi ərəfəsində mühüm hadisədir. Çünki münasibətlərin tənzimlənməsi həm də beynəlxalq siyasətə təsir edəcək amillərdəndir. Həm Türkiyə, həm İsrail dünyada baş verən hadisələrə aktiv münasibət göstərən və aktiv təsir etməyə çalışan regional güclərdir və onların bir-biri ilə qarşılıqlı münasibətlərinin normallaşması bütövlükdə hər bir dövlət üçün dünya miqyasında onların apardığı siyasətin daha kəsərli olmasına xidmət edəcək. Azərbaycan üçün Türkiyə və İsrail arasında diplomatik münasibətlərin bərpa olunması yeni bir perspektiv açır və Azərbaycanın beynəlxalq siyasətdə rolunun daha da gücləndirilməsinə xidmət edəcək bir platformanın başlanğıcı üçün əsas qoyur. Son illər Azərbaycan bir sıra regional əməkdaşlıq platformalarının təşəbbüskarıdır. Bu baxımdan Türkiyə ilə İsrail arasında diplomatik münasibətlərin bərpa olunmasından sonra ölkəmizin də daxil olduğu yeni üç tərəfli formatın meydana gəlməsi təbiidir və tərəflərin maraqlarına xidmət edir.